Artıq 2020 və 2021-ci il qəbul imtahanları yaxınlaşır, bir neçə aydan sonra bax bu proses sizdə necə baş verir və uşaqlar necə hazırlasdırırsız bu prosesə? Bəli, artıq hamı bilir ki, Dövlət İmtahan Mərkəzinin qərarlarına əsasən, abituriyetlərimizin imtahanı gözlənilir aprel, may, iyun ayları ərzində və biz də bu imtahana hazırlıq müddətində mərkəzimizdə dərslərin istə qrafiki, istə təşkil olsun, hər biri intensiv formada həyata keçirilir. Ümumiyyətlə bizim mərkəzimiz şagirdlərin imtahana hazırlanma sahəsində yüksək təcrübəyə malikdir. Belə də hər bir uğurlu işin axırında, sonunda Bir böyük bir komandanın ərsəsi əməyə rol oynayırsa, bizim də bəli, İsabət Təhdis mərkəzinin ə, belə dəyyət uğurlarının arxasında komanda əməyi var. Eyni zamanda bizim müəllim heyətimiz, kollektiv heyətimiz öz bilik, bacarıq, keyfiyyətləri baxımından çox müsbət və yüksək təcrübəyə malikdir. Ə, mərkəzimizdə avtotur heyətlərinin hazırlığı təkcə biz Demək, demək lazımdır ki, yalnız şagidlərə bilik, elmi biliklər verilir, eyni zamanda şagidlərin test tapşırıqları ilə işləmə bacarığı aşılanır. Bu nə deməkdir? Test tapşırıq nümunələri, onların formatı, həlli texnologiyaları və burada ən vacib məqam vaxtın səmərəli istifadəsi. Yəni şagidlər test imtahanı nəticəsində ola bilər şagid testlərinin bütün variantlarını bilə bilər, amma vaxtdan düzgün istifadə etmə, vaxtı düzgün idarə etmə bu ən böyük vacib, yəni nəticə cənin müsbət olmağını istəyiriksə, bu vaxtı düzgün idarə Bənə etməliyik. Amma mənaldı bu 2019-2020-ci il ötən ilin göstəriciləri nə dərəcədə küsəydi sizdə? Əlbəttə, biz demək olar ki, öz şagidlərimizin öz səviyyəsini yoxlamaq üçün əvvəlcə demək olar ki, mərkəzimizdə hər həftə sınaq imtahanları keçirilir. Aha. Və bu sınaq imtahanının nəticəsində əldə etdiyimiz göstəricilərə görə deyə bilərik də, heç də pandemiya olmasına baxmayaraq, nəticələr heç də keçən ilkindən aşağı nəticə vermir. Uşaqlar oxuyublar da dərslər də verildi. Bəli, bəli, bəli uşaqlarımız, şagidlərimiz hamısı tam hazırlıqlı məsuliyyətli dərsləri hazırlıq şəkildə gəlirlər